Və elə ATV Səhər kollektivi olaraq da bizim belə deyək bir bağlantımız olur hər gün. Bizim əməkdaşımız Maya İmran hər səhər bizi müxtəlif paytaxtımızın müxtəlif məkanlarından bağlanırıq. Biz hal-hazırda Maya ilə danışmağa çalışacağıq. Maya əslində hər gün maraqlı məkanda olur. Bugün isə Maya bizi qurudan yox, sudan salamlayacaq. Mayanın olduğu məkan, mən istəyərdim qeyd edim, Dəniz Gəmiçiliyi Milli Mərk Agentliyindədir. Sabahın xeyr, Maya. Sabahın xeyr, Maya. Bugün Maya bizi az əvvəl də qeyd etdim, qurudan yox, sudan salamlayacaq. Görək, Maya orada neynir, vəziyyət necədir? Maya, sabahın xeyir bir daha. Buradan səni salamlayırıq. Sabahınız xeyir olsun. Bəli, bugün həftənin sonuncu iş günü və biz həftənin sonuncu iş gününü Dövlət Dəniz Agentliyindən başladıq. Rabitə Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin mütəxəssisləri bugün də iş başındadır. Hər gün olduğu kimi bugün də Xəzər sularında üzən milli bayrağımız və xarici bayraq altında üzən gəmlərin iş prinsipləri və hərəkətlərini buradan idarə edirlər. İstəyirəm ki, Milli Mərkəzin iş prinsipi və fəaliyyəti haqqında bizə daha ətraflı mərkəzin mətbuat xidməti rəhbəri Tural Müseyibov özü məlumat versin. Sabahınız xeyir olsun. Sabahınız xeyir, hər kəsin sabahı xeyirli olsun. Və qeyd elədiyiniz kimi də məlumat vermək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi, hansı ki hal-hazırda biz burada çəkiliş aparırıq, efirə çıxmışıq. Bu Milli Mərkəz Azərbaycan Respublikasının Prezidenti Zatəliləri Cənab İlham Əliyevin birbaşa təşəbbüsü sayəsində yaradılıb və Xəzəryanı ölkələri sırasında ilk olaraq Azərbaycanda yaradılıb və ən son rabitə peyk avadanlıqları ilə təmin edilibdir ki, hansı ki bu avadanlıqların vasitəsilə və bizim hal-hazırda əməkdaşlarımız, mütəxəssislərimiz Azərbaycan ərazi sularında və eyni zamanda liman akvatoriyalarında dəniz üzgüçülüyü hərəkətinin üzgüçünün təhlükəsinin təmin edilməsi, təhlükəsiz sisteminin təşkil edilməsi, gəmilərdə yoxlamaların aparılması, bələdçi xidmətinin həyata keçirilməsi, eyni zamanda Azərbaycanın ərazi sularında üzmə qaydalarına riayət edilməsinin təmin edilməsini həyata keçirirlər. Və qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin rəhbərliyi və eyni zamanda peşəkar rəhbərliyi və peşəkar mütəxəssislərinin birgə fəaliyyətinin nəticəsidir ki, və bu sahəyə diqqətinin nəticəsidir ki, bu günləri və bugünə qədər ümumiyyətlə Azərbaycan ərazi sularında bu sahədə gəmilərin hərəkətinin üzgüçünün təmin edilməsi, dəniz üzgüçünün təhlükəsinin təmin edilməsi, Azərbaycanın ərazi sularının üzmə qaydalarına riayət edilməsi istiqamətində heç bir problem yaşanmayıbdır. Və qeyd edeyim ki, bütün bunlar Azərbaycan Beynəlxalq Dəniz Təşkilatına üzv olandan sonra öhdəlik götürdüyü beynəlxalq konvensiyaların icra mexanizminin təmin edilməsindən irəli gəlir. Dənizdə insan həyatının təhlükəsinin təmin edilməsi, gəmilərin toqquşmasının qarşısının alınması, dənizdə insan həyatının mühafizəsinə dair və bir çox konvensiyalar var ki, bu konvensiyaların icrasının təmin edilməsi istiqamətində Dövlət Dəniz Agentliyinin əməkdaşları tərəfindən çox uğurlu fəaliyyət həyata keçirilməkdədir. Və məhz bu milli mərkəzin yaradılması da Dövlət Dəniz Beynəlxalq Dəniz Təşkilatının dənizdə insan həyatının mühafizəsinə dair konvensiyasının tələblərindən irəli gələn addımlardan biridir. Hiss olunur ki, mərkəzdə peşəkarlar toplanıb, çünki o qədər məsuliyyətli iş çox rahatlıqla yerinə yetirilir. Burada ab-hava çox sakitdir, rahatdır. Bəs təşviş olan anda, yəni dənizdə təhlükə olan anda burada ab-hava necə olur? Biz qeyd eləmək istəyirəm ki, istənilən hava şəraitində, istənilən vəziyyətə uyğun olaraq fəaliyyətimiz və gördüyünüz kimi bu qaydada davam edir. Mütəxəssislərimiz çalışır və görürsünüz daim əlaqədədirlər gəmilərlə, limanlara daxil olma, limanlardan çıxış və eyni zamanda gəmilərin limanlara giriş çıxışının sadələşdirilməsi istiqamətində çox mühüm addımlar atılıb. Qeyd elədiyiniz məsələ ilə əlaqədar da bəli, dənizdə hər hansı bir təhlükə olarsa, söhbət hava proqnozundan gedirsə, əldə edilən hava proqnozu və yaxud da digər məlumatların gəmilərə ötürülməsi də operativ olaraq buradan həyata keçirilir Milli Mərkəzdən və qeyd eləyim ki, Dövlət Dəniz Agentliyi Azərbaycan Respublikasının digər dövlət orqanları ilə çox sıx əlaqədədir. Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərini İdarə Etmə Mərkəzi, Sərhəd Xidmətinin Sahil Mühafizə Xidməti, eyni zamanda Hərbi Dəniz Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələrinin birbaşa əlaqədədir, aviasiya xidmətinə əlaqədədir və qeyd eləyim ki, və bizim hal-hazırda rabitə avadanlıqlarımız var ki, qəza zamanı aviasiya rabitəsinə qoşulma imkanlarımız var birbaşa. Bundan əlavə bizim Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən Azərbaycan bayrağı altında xarici sularda üzən gəmilərimizlə belə əlaqə saxlamaq və onları izləmə imkanlarımız mümkündür. Bir məsələni də xüsusi vurğulamaq istəyirəm ki, qonşu Gürcüstan dövlətinin
gəmilərinin, xarici sularda üzən gəmilərinin izlənilməsi, tanınması ilə əlaqədar məhz bu fəaliyyət Azərbaycan tərəfindən, Milli Mərkəz tərəfindən həyata keçirilir və bunu da xüsusi olaraq vurğulamaq istəyirəm. Bundan əlavə də qeyd edeyim ki, digər Xəzəryanı ölkələrin Azərbaycan ərazi sularında üzən gəmilərinin təhlükəsiz hərəkətinin təmin edilməsi Milli Mərkəz tərəfindən həyata keçirilməkdədir və istənilən hava şəraitində bizim dənizçilərimiz söhbət istənilən hava şəraitinə hazır dənizçilərdir. Bilirsiniz, belə bir terminologiya da var, fikir var ki, əgər yaxşı dənizçi olmaq istəsə gərək Xəzərdə üzməyi bacarasan. Bizim dənizçilərimiz həqiqətən də istənilən hava şəraitinə hazırdır və onların istənilən hava şəraitində təhlükəsiz üzməsi, hərəkətlərinin təhlükəsiz təmin edilməsi şübhəsiz ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən, Milli Mərkəzinin peşəkar mütəxəssisləri tərəfindən həyata keçirilməkdədir. Qeyd elədiniz ki, işinizin təhlükəsizliyi yaxud qeyri-təhlükəsiz olması birbaşa hava ilə əlaqədardır. Bugün Bakıda hava çox yaxşıdır. Təxminən nə qədər gəmi hazırda Xəzərdə üzür? Yəni Azərbaycandan çıxan, birbaşa Bakıdan çıxan. Yox, birbaşa hava ilə əlaqədar deyil. Sadəcə demək istəyirəm ki, gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi sırf hava ilə bağlı deyil ki. Yəni orada hərəkətin təhlükəsizliyi hərəkəti bunların toqquşmasının qarşısını almasına gəlmirlər. Eyni zamanda qeyd edeyim ki, Xəzər dənizində bilirsiniz ki, bizim orada neft kəmərlərimiz keçir. O neft kəmərləri ətrafının nəzarəti biz Milli Mərkəz tərəfindən yüksək səviyyədə həyata keçirilməkdədir və monitorda da qeyd olunur. O ərazidə hərəkət edən gəmilərin təhlükəsiz hərəkətinin təmin edilməsi və tək bilirsiniz, hava şəraiti istənilən hava şəraitində, mən onu vurğuladım, istənilən hava şəraitində gəmdəniz üzgüçülüyünün təhlükəsizliyinin təmin edilməsində heç bir problem yoxdur və bu günə qədər də sizdə mətbuat, yəni məlumatınız da var ki, bu sahədə Azərbaycan ərazi sularında hər hansı bir təhlükə ilə biz qarşılaşmamışıq. Buna görə də şübhəsiz ki, Dövlət Dəniz Agentliyinin peşəkar rəhbərliyi və təbii ki, biz mütəxəssislərinə minnətdar olmalıyıq. Çox sağ olun, təşəkkür edirik, uğurlar arzu edirik. Biz bağlantını yekunlaşdırırıq, amma özümüz hələ buradayıq, çünki bu qurğu vasitəsilə hələ çox uzaqlarda olan gəmiləri seyr edəcəyik. Sabahınız bir daha xeyir olsun. Təşəkkür, Maya, xoş seyirlər sizə də. Dənizçilər üçün nə arzulayırıq? Dəniziniz qasırğasız, tufansız olsun. Biz də studiyamızdakı qonağımızla davam edirik.